Salam hörmətli mühəndislər. Baxın, yəni kiş makinasıdır. Yəni bu burdan quruq edir tikir. Deməli, invertorumuz yanmışdı. Yeni invertor qoyduq, Schneider qoyduq. Schneider qoymaya da bilərdik. Oysa bazar bağlı idi, məcburən aldıq. Bura yeni sistem əlavə elədik. Logonu qoyduq. Proqramı yazdıq. Bir dənə Schneider'in mənfi cəhəti var. O mənfi cəhətlərdən biri də tək signallar qəbul eləmir. Yəni biləsiz, səhər bir səhv eləməyin bir də belə. Məsələn, Schneider yalnız cüt signallar qəbul edir. Yəni LI1, LI2 möhkəm yazılmış əmr komandasıdır. Onlardan mütləq nəsə ikinci komandaya vermək üçün, yəni artıq LI1 yenə də LI3 ya LI2 ya LI4. Yəni LI3-ə və LI4-ə tək komanda verilmir. O komanda olmadığı üçün biz səhv elədik, bu invertoru qoyduq bura. Əlavə xərcə düşdük, loqo aldıq. Artıq loqonun çıxışından biz o proqramı tutduq. Stanokumuz təhvil verilib. Bir dənə zəhmət olacaq. Diqqətiniz üçün təşəkkür edirəm.